iki cür qiymətləndirmək lazımdır və başa düşmək lazımdır ki, biz nə istəyirik. Biz əgər yüksək nəticə bugün üçün istəyiriksə, bayrağımız yüksəklərdə dalğalansın, himnimiz tez-tez səsləndirilsin Avropa çempionatında, dünya çempionatında. Bu zaman biz milliləşdirilmiş idmançıları bağrımıza basmalıyıq və onların potensialına maksimum istifadə etməliyik. Onlar yarışa çıxdığı zaman onların sinəsində Azərbaycan bayrağı olur. Və onlar da bizim Azərbaycanlı uşaqlarla bir yerdə məşq edir, onlarla eyni yerdə qalır, onlarla birgə hərəkət edir, onları dəstəkləyir. Bu birinci məsələdir. Biz başa düşməliyik ki, biz əgər qısa zamanda yüksək nəticə istəyiriksə, biz milliləşdirilmiş idmançılar bağrımıza basmalıyıq. İkinci məsələ, milliləşdirilmiş idmançılar özü digər yerli idmançıların möhkəmlənməsinə şərait yaradır. Güləş mütəxəssisləri yaxşı başa düşür ki, idmançı yalnız o zaman inkişaf edir ki, nə zaman ki özündən daha güclü idmançı ilə sparing edir. Güclü rəqabət mühiti var. Biz nə üçün idmançılarımızı sərbəst güləşdə xüsusən çalışırıq ki, Rusiyanın bir nömrələrlə güləşsinlər, bir göz qorxusu etsin, onlarla qarşılaşanda narahatlıq yaranmasın. Digər tərəfdən daha güclü, hətta o güləşçilər arasında belə bir söz var, dəysin. Yəni daha güclü bir idmançıya dəysin və ondan bir təcrübə əldə etsin. Yəni bugün bizim milliləşdirilmiş idmançılarımız digər idmançıların silsiləli şəkildə inkişafına, fiziki inkişafına, texniki inkişafına şərait yaradır. Üçüncü məsələ, milliləşdirilmiş idmançılar heç kəsin qarşısını kəsmir. Əgər hardasa, hətta bərabər səviyyəli rəqabət varsa, biz orada yerli idmançıya üstünlük verəcəyik. Ona görə də bu üç prizmanı nəzərə alanda bizim bugün kifayət qədər Azərbaycan bayrağını daşımaqdan qürur duyan idmançılarımız. Kifayət qədər dedikdə, yəni hamısı Azərbaycanı sevirlər, burada yaşayırlar. Hətta bizə müraciətlər əsasında biz qısa zamanda artıq biz milliləşdirilmiş idmançılarımız üçün Azərbaycan dilinin kursuna başlayacağıq və buna görə də onların Azərbaycan dilini öyrənən idmançıların əlavə imtiyazları olacaq. Milliləşdirilmiş idmançılardan ki, onlar Azərbaycan dilini öyrənsinlər, yerli mühitlə inteqrasiya olunsunlar və gələcəkdə himnimiz çalınanda onu oxuya bilsinlər. Tamamilə razıyam bu fikirlərinə.